Salam əziz izləyicilər. Abşeron rayon Masazır qəsəbəsinin girişində Azər City market var. Bakı-Sumqayıt yolunun bir 600-700 metr məsafədə küçəyə daxil olursan, qarşısında mərkəzi kanalizasiyası olan sot yarım qupçalı tikinti təyinatlı, interneti, işığı, qazı suyu. Yəni ətrafda torpaq burada yoxdur, qalmayıb. Darvaza yeri baxın buradır. Koridordur, sonra torpağa açılır. Düz yolun qırağıdır. Görürsünüz bu 2 mərtəbə yoldur, məhəllə yoludur. Oradan daxil oldum, maşın da keçməlidir, göstərim. Sot yarım torpağımızdır. 20 min manata satışa çıxarılıb əziz izləyicilər. Ətrafda yaşayışdır, baxın. Ətrafda yaşayışdır. Ətrafı da yaşayışdır əziz izləyicilər. Hamısı evlərdir. Tikinti təyinatlıdır. Darvaza yeri yenə təkrar edirəm. Darvaza yeri baxın buradır. Darvaza yeri bu darvazanın böyründən. Bura sizin torpağa, evə aid olan hissədir. Daxil olaraq torpağa. Yəni bura içəridə jak maşınları zil daxil olub kubik bizi boşaldıb evinizi tikə bilərsiniz. Sot yarımdır əziz izləyicilər. Belə də torpağa asılır. Yəni böyük bir sot yarım torpaqdır. Qupçalıdır. Təyinatı tikinti təyinatlıdır. Ev tik evə Qupçalı yaşayış məntəqələrdir. Qiymətdə 20 min manatdır əziz izləyicilər. 6 qaraj, 2 mərtəbə, 1 mərtəbə, 3 otaq, 4 otaq inşallah burada ev tikə bilərsiniz Allahın izni ilə. Masazırın tam girişindədir. Marşrut yoluna bu hissədə baş 569 sayılı marşrutun yoluna buradan bir 300-400 metr məsafəsi olar. Bakı-Sumqayıt deməli yoluna sağ hissə bu hissədədir. Deməli asfalt yola, yəni Masazırın kuruğuna çatmırsan. Çatan kimi çatmamış sağa dönürsən. Yəni bu torpaq hissəyə gəlir. Yeni market var, Ruzu market var. Ora yaxın bir ərazidir. Yola məktəb. Məktəb də buradan bir 300 metr məsafəsi olan marşruta 300-400 metr məsafəsi var. 569 sayılı. Masazırın tam girişindədir. Sot yarım təcili satışa çıxarıldı. Satış qiymət də, yəni burada ətrafda yəni torpaq qalmayıb, yoxdur. Torpaqda ev tikiləcək deyən hələ ki maliyyə olmadığından satışa çıxarılır. Təcili sot deməli sot yarımı ümumi qiymət 20 min manata. Nömrəmiz 050 473 45 09 WhatsApp sənki eyni nömrədə əziz izləyicilər. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Satışda torpağınız varsa, deməli məlumat verə bilərsiniz, satılması üçün də köməklik göstərə bilərik. Satışda hər təyinatda başqa torpaqlarımız mövcuddur. Nəqd və kreditlə evlərimiz mövcuddur. Həyət evi, villa, bağ evləri satışda varımızdır əziz izləyicilər. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Allah sizi qorusun.